Aprelin 13-də Rusiya Federasiyasının raket kreyseri və Qaradəniz donanmasının flaqmanı olan Moskvanın 2 Neptun raketi ilə məhv edilməsi ilə bağlı məlumat yayılıb. 510 nəfərlik heyətin olduğu gəmidə yanğının olduğu deyilir. Bu barədə Daxili İşlər Nazirinin müşaviri Anton Gerashniko və Ukrayna Prezidenti Ofisinin müşaviri Aleksey Aristoviç məlumat açıqlayıblar. Kreyserin hələ suyun üzərində olduğu deyilir. Qeyd edək ki, Moskva kreyseri fevralın 24-də Qaradənizdəki Zmeyna adasının ələ keçirilməsində iştirak edən gəmidir. Patrul kroveti ilə bircə adaya yaxınlaşan kreyser orada olan İzmail sərhəd dəstəsinin döyüşçülərini təslim olmağa çağırmışdı. Lakin sərhədçilər bundan imtina etmişdilər.